Bu xanımın 70 yaşı var. Bu xanımın 70 yaşı var. Neçə illi 30-40 ilə yaxındır bir evin anasıdır, 4 uşağın anasıdır. Bir nəfərində həyat yoldaşıdır və Zahir müəllimin dediyi kimi bir ailənin anasıdır, ana müqəddəsdir, ana əzizdir. 70 min yox, 10 min yox, ona milyonlar qurbandır. Ona evin dirəyi də qurbandır. Onun qızılı da, hər şey qurbandır. Mən başa düşə bilmirəm. Bir kişi çıxıb gedəcək Rusiyada üz üstə ifadəmi öyrə. Gedəcək, nə eləyəcək. Amma indi məqsəd budur ki, çörək qazanmaq idi. Düzdür, başa düşmədim. Bu ana niyə bu vəziyyətə qoyurlar ki? Özü 70 yaşında bir ananı niyə bu səviyyəyə qoyurlar ki? Amin mənim. O, artıq evin dirəyi də ona qurbandır. Pulu da ona qurbandır. Hər şey də ona qurbandır. O qadın. Öz kızına, o kişi öz dört kızına şuba alır gönderir. O yaxşı kişidir de, deyir mənim kızlarım şuba giysin. Bu kişinin atası hansı kişidən zayıf kişidir ki, sən de bir veya da bu kız, bu kadın hansı kadından əsidir, şuba giyindən kadından əsidir. Elə bilərdin dörd yox, beş kızın var. O da Allah'ın sənə amaneti daxil. Ay Zaur müəllim, ona göndərər. Zaur müəllim. Bir ailə münasibətlərindəki söhbət tərəzidə pulla ölçüləcək. Orada ailə heç olmuyor. Qadın var, kişini dəli edir. Qadın var, dəlidən adam eləyir. Qadın var, çöl çöpdən aş eləyir. Qadın var, aşdan daş eləyir. Bizim Güllü xanım biraz hegemon qadındır. Hər şeyini eləyib, uşaqlarının əlini başına yığıb, evin eşiğini düzəldib. Və çox maraqlıdır ki, nədən pulun miqdarına qədər deyir. Mənə 5000 versin. İstəmirəm. Məsələ bilirsiniz nədir? Mən pul istəmirəm. Mən deyirəm bu qədər pulu paylamısan. Çox üzr istəmirəm qulaq as. Güllü xanım. Mən sizə deyim bilirsiniz. Mən əslində qadını Məhbət xanım. Sizin münasibətləriniz çoxdan pozulmuş kimi görünür. Siz qadını hegemon adlandırırsınız. Mən amma əslində hegemon görmürəm o qadını. Amma desək ki hegemon. Bilirsiniz niyə hegemon olub o qadın? 5000 manatı verəndə düzələcək. Bilirsiniz niyə hegemon olub o qadın? Aha. Çünki o qadın burada dörd qıza həm ata olub, həm ana olub. Evin həm qadını olub, həm dişisi olub. Zahar Ona məlim. Görə də hegemon olub. Ay, Həyat məlim. Onu sərtləşdirib. Güllü xanım, xeyr. Güllü xanım deyir ki, mən özüm göndərmişəm onu Rusiyaya. Və orada bir xanımla. Bax, bir dəqiqə, çox üzr istəyirəm. Hamı bir dəqiqə dayansın. Bax, bizim doktorumuz bu barədə çox həssas, dəfələrlə dediyi söhbətlərə görə ekspertlərlə mübahisəsi olan demokratik və müasir doktordur. Bunu hamımız qəbul edirik. Mikrofonu götürün. Doktor, bir xanım ki, deyir indi yoldaşım mənə atır gedir, bir ildə evdə yaşamamışam, 70 yaşım var. 5000 göndərsin, Rusiyada pula pul demir. Mən də rahat bu ömrümün bıçağında yaşayayım. Axı mən ona qulluq eləmişəm, qız böyütmüşəm. Az deyirsiniz. 50 min. Bravo, doktor! Məllim, onu bir dənə deyir. İşləyir, mikrofonum var. Doktor, əvvəl sizi salamlayıram hamısı. Bütün ekspertləri, yadları hamısı, tamaşaçıları. Doktor, mənim nə atam yoxdur, nə qardaşım yoxdur, nə anam yoxdur, nə bacım yoxdur, nə oğlum yoxdur. Dörd qız balam var. Ailəm dedi, gedirəm Moskviyaya. Dedim, yaxşı edirsən, dörd qız balamız var. Bir yaşında, üç, beş, yeddi. Doktor, yaxşı qulaq olun, dörd. Dörd qız balam var, get. Dedi xala qızı, gəl məni keçid günə zaksa. Gələcəyimizə pul lazımdır da, qızlar köçəcək, dedim baş üstə. Doktor, gördün nə dedi, 50 min istəsin. Yox, istəmərəm, onu istəmərəm. Mikrofona. Var, burada var, sizdə var, mikrofon verin. Yox, xala qızı, xala oğlu deyirik, bir-birimizə xala oğlu, xala qızı deyirdik. Elə olmaq elə, həyatda da xala oğlu, xala qızı kimi yaşayıb o, hər arvad kimi yaşayıb o. Məllim, bir göz qulaq asın, bir göz otağa gəlmişəm. Mən gələndə 14-5 aylı içinə gəlmişəm. O oğlanın bir dənə yelsəvəti olub. Mən də ərkən bir qız olmuşam. Toxumuşam. Bax, qulaq asın, ekspertlər hamısı. Bir dənə o evi gəlmişəm, mən gələndə pədoloqa vəzinə aboy olub. Çox ayın olub. Onu deymişsən, zəngə gəlləmişsən nə deyir? Niyə aparmadı Rusiyaya onu? Yox, məni? Yox, mən getmirəm. Bax, dörd qız balam var bu boyda. Hara gedirəm Rusiyaya? Yox, indi niyə getmədi bu? İndi getmirəm, axı. İndi 70 yaşım var, Amil. Məllim, mənim nə işim var orada? Özü aparmadı. Bax, mən oranın daşaların yanına gedir. Hara vardı məni? Abi xanım, yaşlı xanım, üzr istəyirəm bacım. Bayağı bir dənə söz işlətdiniz. Siz ki, mənim bacım yox, qardaşım yox, anam yox. Ərlə arvad üzürsən, həyat yoldaşına kişi yaxşılaşırsa, onlar hər birinə həmi bacıdır, həmi anadır, həmi qardaşdır, həmi nə bilim, hər tərəfli.
Bu siz yaşlaşanda bunu göndermişsiniz. Yok ha göndermişsiniz universitete. Kulağa söz özür istirəm. Başlamışsınız da ağlamağa. Bu siz eləmişsiniz də bunu da. Yok mən eləmişəm. Yok mən göndermişəm nə də ağlamıram. Ama bir söz söyleyeyim. Şu qədər pul qazanar. Bildim. Dedim 400 balam var, mənim axırım var. Neçə ildi? Axırım var. Neçə ildi? O evi mən oradan o göndərdiyim doktor. Mən düzəltdim burada. Şel tiktim, şel qurdum. Üstün evin söktürdüm. Bir göz atadan ev qalıb. Bir göz atadan ev qalıb mənə. O da polsun, padalıqsın şifirsin. Şifiri özüm vırdırdım, damırdı. Məllim, doktor ondan burada deyirəm özüm göndərdim. Zaksa saldım. Acqabılın zaksı ilə. Dedi, küllü sənin 4 qız balın var. Bir, üç, bir. Dedim özüm icazə verirəm. Onu dedim, bir var. Bir var dediyim. Gedə orada məsəlçin. Özüm icazə verirəm. Bir var gedə. Məsəlçin, o saxlayanda zaksı saxlayacaq. Saxlamayanda. Demə, on məni boşamaz. Həmən keçən il gəlirəm ki, Cəmal müəllim mənə bu deyir boşa. Dedi, sən boşamamışam. Dedim, niyə? Dedi, sənə rəhmətli Zakir kənd səviyyəti dedi ki, onlar fərqli adam deyir, o gəlin mənim balamda onu boşama. Bunun gələcəyi var. Allahımız haqqı. O adam o Zakir əmindir 100 yaş olardı. Yaxşı, elədim bunları. Küllü xanım, sizin yəni nikahda olmanız gələcəyinizə nə dəxli var ki? Deyirəm, qazan. Yığaq, aha. Ondan sonra taraziya. Ay xanım, siz özünüz etiraf elədiniz ki, Rusiyaya mən göndərmişəm, Natasha ilə də orada birgə yaşamasını bilirəm və buna heç bir etirazım olmayıb. Doğrudur. Hı-hı. Bəndə nə istəyirsiniz? Mən nə deyirəm? Mən demirəm ki, mən o verdiyi 30 min dollar, 40 min dollardan da... Sizin yeganə dərdiniz, Güllü xanım. Neçə yaşı var kişinin? Kişinin də 70 mənimdir. İndi bundan sonra gidip evlenmek istiyor orada. Ya boşa, niye boşanmışsa bunu koymayaydın. Möhkem tutup saklayacaksın da bu kişinin elinde. Ben demiyorum evlenmek. Burada başka şey var. Bince dakika benim azizlerim. Bince dakika. Dün enler içedi yoldaşınız Ali Savatlı'dı. Çok. Yok yok. Yok dün enler dedi zakı. Ama şubası var da. Yok. Otobüsün müəllimləri var idi şuba giyinən. Yok dediniz ki Ali Sabahtı müəllimdi. Yok ben onu. Yok. Yok müəllim ben Ali Sabahtı müəllimdi. Ama bir dakika 10 bin manatı mənə demiştim bir. Yəqin ki burada kime sen de demişsin. Yok yok 5 istemişim. Birini 5. 5. 5 bin manat 5 bin manatına ne yiyeceksin? Yaxşı bu kurtarmayacak mı? Ne yiyeceğim? Aldığı yemeğe bir çalsın ben onun zəhmətini çəkirəm ölünce de. Ay bacım kaç sen diyeydin ki mənə 5 bin manat lazım. Mənə kişi lazım. Gəlsin bura. Gəlmir de kişi Natasha'nı seçeyim.